Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Xəbər dairəsinə xoş gəldiniz. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin Azərbaycan cəmiyyətinə dayanıqlı reintegrasiyasının təmin edilməsi və Azərbaycan dövlətinin himayəsindən istifadə etmələrinə imkan yaradılması məqsədi ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli üzrə işçi qrup həmişə şəxslərin Digokus statusunun müəyyən olması ilə bağlı müvafiq tədbirlər verilib. Bu barədə Azərbaycan Respublikasının Prezidentinin administrasiyasının məlumatlıla bildirilib. Qeyd edilib ki, bu fəaliyyət çərçivəsində ilkin mərhələdə Qarabağ bölgəsində yaşayan elməni sakinlərin qeydiyyatının aparılması nəzərdə tutulur. Müraciətlərin qəbulu və qeydiyyata alınma prosesi Dövlət Miqrasiya Xidməti tərəfindən bu məqsədlə yaradılmış xüsusi portal vasitəsilə müraciət edə Şəxslərin maksimum rahat və informasiya əlçatanlığını təmin edəcək şəkildə elektron qaydada həyata keçiriləcək. İlkin qeydiyyatda alınma Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin bütün dövlət xidmətlərindən səmərəli şəkildə yararlanmasına, həmçinin sosial-iqtisadi və humanitar ehtiyaclarının qarşılanmasına imkan yaradacaq. Azərbaycan Respublikası Prezidentinin administrasiyası bildirir ki, Qarabağ bölgəsində yaşayan erməni sakinlər ilkin qeydiyyatda alınmaq üçün könüllü şəkildə reinteqrasiya.gov.az portalına və ya aşağıdakı vasitələrlə müraciət edə bilərlər. Növbəti xəbəriniz İlham Əliyev Zəngilan şəhəri mərcidində görülən işlərlə tanış olub. Sentyabrın 28-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Heydər Əliyev Fondu tərəfindən inşa edilən Zəngilan şəhər məscidində görülən işlərlə tanış olub. Azertac xəbər verir ki, dövlətimizin başçısına məsciddə görülən işlər barədə məlumat verildi. Qeyd edək ki, Ermənistanın torpaqlarımızda işğal altında saxladığı illərdə Zəngilan rayonunda tarixi dini mədəniyyət abidələrimizin erməni vandalizmi ilə məruz qalıb. İşğal dövründə Zəngilan şəhərindəki məsciddən tövünə kimi istifadə olunub. İşğal altındakı ərazilərimizi azad etdikdən sonra Qara Bağdakı tarixi dini və mədəniyyət abidələrinin bərpa layihələri çərçivəsində Zəngilan mədəbə bərpa tikindi işləri başlanılıb. Əlidər Əliyev fondu tərəfindən təşkil olunan yerli və xarici ekspertlərdən ibarət işçi qrup məscidin mövcud binasının qiymətləndirilib. Binanın konservasiyası və bərpasına o cümlədən bu ərazidə yeni məscidin tikilməsinə qərar verinib. Zəngilanda inşa olan məscidin təməli Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən 2021-ci il aprelin 26-sında qoyulub. Ötə müddətdə yeni məscidin layihəsi işləndi və tikintiyə başlanıb. Məscidin inşası Paşa Holding MMC-nin dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən həyata keçirilir. Hazırda məscidin daxili interyerində işlər davam etdirilir. O cümlədən ərazidə abadlaşdırılma işləri aparılır. Layihənin 2024-cü ilin aprelində başa çatdırılması nəzərdə tutulur. Növbəti xəbəriniz Livan polisə Azərbaycan səfirliyi qarşısında ermənilərin etiraz aksiyasının bağlılığı Azərbaycanın Livandakı səfirliyinin qarşısında Ermənistanın Daşnaq Sütyun partiyasının yerli şöbəsi tərəfindən keçirilən etiraz aksiyasının qarşısı polis tərəfindən alınıb. Etirazçılardan bəziləri səfirlik binasına daş atmağa başlayıblar. Polis etirazçıları səfirliyin qarşısından uzaqlaşdırıb. Bununla da ermənlərin növbəti təxribatının qarşısı alınıb. Digər xəbərimiz Mehriban Əliyeva Qənrəpaşayevanın dəfnilə bağlı məsələləri nəzarətə götürüb. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyevfondunun prezidenti Mehriban Əliyevanın təqdirinə əsasən Millət vəkili Qənrəpaşayevanın dəfnilə bağlı məsələlər nəzarətə götürülüb. Report xəbər verir ki, bu barədə jurnalistlərə açıqlamasında deputatın əmisi Qəzəmpar Paşayev deyib. O bildirib ki, Qənnərə Paşayevanın dəfin mərasimini sabah 2-ci Pəhrətliyevanda baş tutacaq. Qeyd edək ki, Milli Məclisin Mədəniyyət Komitəsini sərtdir. Deputat Qənnərə Paşayeva sentyabrın 28-də müalicə olduğu mərkəzi klinik xəstəxananın reanimasiya şöbəsində vəfat edib. Na məlum məyğunşəli hipotonik vəziyyət diaqnozu qoyulan Gənnar Paşayevanın səhhətindəki kritik durumla əlaqədər Mərkəzi Klinik Xəstəxananın həkim personalı və Türkiyədən cəlb edilmiş həkim mütəxəssislər tərəfindən görülmüş bütün zəruri tədbirlərə baxmayaraq Millət vəkilinin həyatını xilas etmək mümkün olmayıb. Millət vəkili səhhətində yaranmış ciddi problemlərlə əlaqədər sentyabrın 23-də Mərkəzi Klinik Xəstəxananın Yəni Masçu şöbəsinə yerləşdirilib. Növbəti xəbərinə sentyabrın 19-da qanunsuz erməni silahlı birləşmələrinin təxribat-diversiya qrupu tərəfindən Xocavəndə yerləşdirilən minaların patlaması ilə törədilən terror aktı nəticəsində həlak olan polis serjanti Asim Cəmalzadənin yasıları Bakı TV-yə danışıqlar. 29 yaşlı şəhidin nənəsinin sözlərinə görə nəvəsi evini təmir etdirmiş. Noyabrın 12-sində isə toyu olacaqmış. Balan bizi yox, vətəni seçdi. Gecə saat 2-də getdi, səhər onda da xəbəri çıxdı. Şəhidlik arasında olan Asimin anası isə övladının vətən sevgisindən bəs edir. Balaca olanda ona vətənpərlərliklə bağlı şeirlər öyrədirdin. Asimə oyuncaq silah almışdı. O deyirdi ki, bununla ermənləri öldürəcəyəm. Bir digər xəbərimiz, erməni professor Geçeklər etiraf etdi. Bu gün Türklərin də bizə yazlığı gəlir. Bizim üçün ürəkləri yanır. Çünki ən ağılmaq şəkildə məğlub olduq. Bizim böyük olduğumuz xülyə və yürütdüyümüz yanlış siyasət bizi məhv etdi. Azad İran Telegram kanalının məlumatına görə bunu Erməni politoloq və siyasi elmlər professoru Hram Trab, Trab Rahamyan deyir. Düşünürdük ki, Türkiyə və Azərbaycan məhv olacaq. İran və Fransa isə bizə dəstəkləyib xilas edəcək. Ermənistan da İranla 프랑sanın bizə görə Türkiyə kimi güclü bir ölkə ilə müharibəyə girəcəyini hərədə düşünən axmaqlar var. Sonda erməni politoloq bölgədə bəzi aldanmış fanatikaların ibrət dərsi alacaqlarına, yanlış hesablamalar və körköranlı döyüşmək əvəzinə dinçi və birlikdə yaşayışı seçəcəklərinə ümidini ifadə etdi. Sonuncu xəbərimiz: Qarabağdan Ermənistana gələn mülti əhali pəryad edir. Bizə nə yemək verirlər, nə də su. Qarabağı tərk edən Ermənistana getmiş Ermənilər öz soydaşları tərəfindən biganə və saymaz yana müəssibətə məruz qaldıqlarını bildirib. Bu iddiağı təsdiq edən görüntülər Qarabağın keçmiş sakinləri tərəfindən sosial şəbəkələrdə yayılıb. Bizə nə yemək, nə də su verirlər. Sadəcə ad, soyadımızı qeydiyyata alırlar və salam deyə Ermənistan'a yeni qədən qoymuş şəxs vurğulayır. Xatırladaq ki, Azərbaycan rəsmi səviyyədə bəyan edib ki, Azərbaycan vətəndaşlığını qəbul edən və xalqımızla dinc-yanaşı yaşamağı seçən ermənilərin inteqrasiyası və təhlükəsiz yaşamaq üçün hər cür şərait yaradılacaq.